Qan təzyiqinə möcüzəvi təsiri açıqlandı. Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Hər il mayın 17-sində bütün dünyada Ümumdünya Hipertoniya günü qeyd olunur. Bu, ictimaiyyətin diqqətini yüksək qan təzyiqi və onunla əlaqəli risk faktorlarına yönəltmək məqsədi daşıyor. Yüksək qan təzyiqi ən təhlükəli xəstəliklərdən biri sayılır. O, ürək tutması və beyin qanaması törədə bilər. Qan təzyiqi deyiləndə, qanın damarların divarlarını etdiyi təzyiq nəzərdə tutulur. Hipertoniya qan təzyiqinin davamlı artmasıdır. Bu, həm müxtəlif xəstəliklərin əlaməti olaraq, həm də naməlum səbəblərdən yarana bilir. Daha gənc yaşlarda adətən 20-40 yaşlar arasında qan təzyiqi 90-60 və 120-80 mm civə sütununa bərabər olmalıdır. Daha yaşlı insanlarda bu rəqəm artar. Mütəxəssislər təzyiqi daim nəzarət etməyi və onu normalda saxlamağı tövsiyə edirlər. Bu məqsədlə hipertoniya xəstəliyinə təzyiqi salan dərman preparatları təyin olunur. Bəzi təbii vasitələr də təzyiqi salmağa yardım edə bilər. Bu vasitələrdən biri də kakaodur. Kakao qan təzyiqini damarlardakı sərtliyin göstəriciləri yüksək olan zaman aşağı sala bilir. Bu barədə Britaniyalı alimlərin araşdırmasında məlum olub. Bildirilib ki, mütəxəssislər kakaonun tərkibində olan birləşmələri, xüsusilə flavonolları təhlil ediblər. Sonra təcrübə iştirakçılarından bir neçə gün ərzində 6 flavonol kapsulu qəbul etmələri istənilib. Təcrübədə plasebo dərman kimi görünən, ancaq müalicəvi xüsusiyyətləri olmayan maddə qəbul edən nəzarət qrupu da olub. Alimlər iştirakçıların təzyiqlərini və qan damarlarının sərtliyini kapsul qəbul etməzdən əvvəl və 9 saat ərzində qiymətləndiriblər. Məlum olub ki, iştirakçıların qan təzyiqi və arterial sərtliyi yalnız yüksək olduqda aşağı düşüb. Qan təzyiqi aşağı olanlara isə kapsulun heç bir təsiri olmayıb. Dəyərli izləyicilər, bu səbəbdən yüksək təzyiqi normallaşdırmaq məqsədi ilə mümkün qədər belə təbii vasitələrdən istifadə etmək lazımdır. Dəyərli izləyicilər, sağlamlığımızı qorumaq hər birimizin borcudur. Onun üçün də paylaşdığımız bütün videolardan məlumatlanın, faydalanın və ən əsası əməl etməyi və kanala da abunə olaraq videonu bəyənib şərhlərdə fikirlərinizi bildirməyi unutmayın. Özünüzə yaxşı baxın, növbəti videolarda görüşənə dək Allah manında.